bir an önce benim gözümde Göyçe canlandı, Zengezur canlandı. İşgal altında olan Qarabağ, eləcə də digər rayonlar canlandı. Və bu rayonların, bu torpaqların azad olunması üçün bizim Murad kimi qəhrəman, mərd oğullara çox böyük ehtiyacımız var. Türkiyədən gəlmiş bizim həmkarlarımız əyləşib və onları bura dəvət edirəm. Ağan, yüzbaşım zəhmət olmasa. Murad qardaşımə və eşinə ömür və mutluluklar diliyorum. Burada bulunmaktan sizler gibi ben de çok mutlu oldum. İnşallah Allah kardeşimize ve eşine ömür boyu mutluluklar bahşeder.